Əziz dostlar, belə bir hazır köç yaşa bütün əşyaları ilə birlikdə birbaşa sahibindən satılan hazır köç yaşa və yaxud da ki, biznes məqsədli al kirayə ver, əla bir həyət evi çəkib göstərirəm. Həyətin sahibi qaydadadır, dəyərli dostlar. Bax, iki maşın sərbəst şəkildə daxil ola bilər. Kombisi, kondisioneri, mebelləri, yataq dəsti və s. və ilaxır hər biri deməli yüksək səviyyədə mövcuddur. Hazır vəziyyətdədir. Məhəlləsini də sizlərə göstərəcəm. Geniş bir məhəllənin kənarında yerləşir. Qaz, su, işıq fasiləsizdir, mərkəzi kanalizasiya var. Qiymət isə cəmi 85 min manatdan təklif olunur, dəyərli dostlar. Bax, evin çöldən görünüşünü sizlərə göstərim. Bax, belə bir geniş məhəllənin kənarında yerləşir. 100 metr qabaqda məktəb, Araz market mövcuddur. Evimizin çöldən görünüşü. Dəyərli dostlar, bax bu vəziyyətdədir. Deməli önü və sol tərəfi yoldur, dəyərli dostlar. Belə bir hardasa bir 50-60 metr qabaqda deməli asfalt yoldur. Araz marketi, məktəbi, bağçası, bütün növ ictimai yaşayış obyektləri yerləşməkdədir. Qaz, su, işıq fasiləsizdir, mərkəzi kanalizasiya var. Qiymət isə cəmi 85 min manat, bütün əşyalar daxil. Bax görürsüz, belə bir deməli divarlarda dekorlar işlənib, gül çiçək əkilib, burada yerləşir. Deməli kombi aparatı. Bax, kondisioner də mövcuddur. Giriş hissi etraf döşənilib. Bazarın ən sərfəli təklifidir. Masazırda 6 nömrəli məktəbin yanında yerləşir. 100 metrlik məsafəsi var. Həmin 100 metrlik məsafədə deməli Araz market də var, məktəb də var. Bax, burada yerləşir mətbəx sahəsi. Görürsüz, elektronikası da var. Soyuducu, paltaryon hər biri daxildir qiymətə, dəyərli dostlar. Nə görürsünüzsə, hər biri qalır satış zamanı. Nə görürsə, hər biri qalır. 85 min manata. Bura mətbəx, üzr istəyirəm, sanitar qovşağı, hamam otağı, mətbəx az əvvəl baxdınız. Aksesuar təchizatı tam olaraq həyata keçirilib. Burada belə bir yataq otağı, radiator xətləri görürsünüz, pəncərələrin reşetkaları hər biri hazır vəziyyətdədir. Bura ailə üçün olan yataq otağı. Bax, buranın da özünə məxsus mebelləri mövcuddur. Kirayə də verə bilərsiniz biznes məqsədi ilə. Çox əla variantdır. Çox əla variantdır. Bazarın ən gözəl təkliflərindəndir. Tikinti barədə söz ola bilməz. İstənilən alıcı ustası ilə, mühəndisi ilə gətirib deməli yoxlatdıra bilər. Görürsünüz, kondisioner də mövcuddur. Radiator xətti, mebel və texnikası hər biri daxil olmaqla özdə paket kupçalı evdə dövlət ipotekasına yararlıdır. Qiymət 85 min manat, dəyərli dostlar. Və alıcılara endirim nəzərdə tutulub. Masazırda 6 nömrəli məktəbin yanındadır, yaxınlıqda metroya gedən marşrut xətləri deməli hərəkət etməkdədir. Qaz, su, işıq fasiləsizdir, mərkəzi kanalizasiya var. Həyətin sahədə bir daha belə baxaq. Satışda hər bir uyğun evlərimiz var. Bu fürsəti əldən verməyin. Həqiqətən də sözün əsl mənasında əla təklifdir. Boş evlərin qiymətinə, özdə həyətyan sahələrdə bu boyda olmur. Boş evlərin qiymətinə sizlərə əşyalı ev təklif elədim. Fürsətdən yararlanın, sağ olun hələlik.